Kafkasların qədim topraklarında, gelinciklər açar kana bulanan dağlarında, boy verir güllər tomurcuq tomurcuq, ana karnında böyüməkdədir güneş yüzlü bir çocuk. 18 Temmuz sıcağında bir güneş doğar. Şənlənir evlər, şənlənir köylər, şənlənir Şuşa, sevinç dolar Qarabağa. Şənlənir yaylalar, şənlənir ovalar, şənlənir obalar, şənlənir yalçın dağlar. Götürür rüzgar kokularını hər yana. Yayılır güneş yüzlü çocuğun kokusu dört bir yana. Yayılır Şuşaya, yayılır Naxçıvana, yayılır Ağdama, yayılır yaralı Xocalıya, yayılır hüzünlü Xankəndiyə, yayılır kokusu acılı Hocavəndə. Qiyasdır dünyaya gələn Koroğlu misalı. Bəklə Füzuli, bəklə Gəncə, bəklə Murov dağı, fədadır Azərbaycana göz qırpmadan yiğidimin nazlı bedəni alkanı. Şəhadətə özləmdir aldığı hər nəfəs. Ya azad olacaqdır Şuşa, Cəbrayıl, Zəngilan, ya da veriləcəkdir göz qırpmadan son nəfəs. Əskər gedib al bayraqla şəhid gələn, kalk yiğidim, kalk da bak, Cəbrayıl azad, Zəngilan azad, Kəlbəcər azad. Açdı artıq hər yerdə gəlinciklər, boyandı qırmızıya hər yan. Çıx gəl ey güneş yüzlü çocuq, sən yoxsun ilahə ana kan ağlar. İki gözü iki çeşmə qiyasını arar. Kalbi paramparça, yüreği kan, rəvan. Çıx gəl bir gün gəlinciklər arasından. Sus ana, sus bak ben geldim de. De ki bitsin ilahə anadaki bu hicran. De ki bitsin ilahə anadaki bu hicran.